Salam dəyərli izləyicilərim, mətbəximə xoş gəlmisiniz. Bugün mən bu videomda sizlərlə çox asan bir resept bölüşmək istəyirəm. Hazır lavaşlardan hazırladığım bu təam həm asan başa gəlir, həm də çox ləzzətlidir. Sizlər də hazırlamaq istəyirsinizsə, buyurun videomu izləyin. Bizə əsasən içlik üçün göyərti lazım olacaq. Qiyməli də hazırlaya bilərsiniz bu təamı, lakin mən bu videomda göyərti ilə hazırladım. Göy soğan, keşniş, şüyüd və əsasən də çoxluq ispanağa vermişəm, yəni ispanaq göyərtisindən daha çox istifadə etmişəm. Yumuşam, suyunu çəkdirmişəm, gördüyünüz kimi hazırdır və bizə yumurta istifadə edəcək, qatıq istifadə edəcək, duru yağ, su və bu cür hazır lavaşlar. Gördüyünüz kimi, böyük ölçüdədir. Əsasən, Naxçıvan lavaşları adı ilə satılır marketlərdə. Və bir də içlik üçün pendir istifadə edəcək. Duz istifadə etmirik, çünki pendirimiz yetəri qədər duzludur. Göyərti və pendir içlik olaraq kifayət edir. Göyərtlərimi bir daha qeyd edirəm, yudum, suyunu çəkdirdim, doğradım, çox xırda lazım deyil, orta ölçüdə. Hər birini xırdaladım, bir qaba əlavə etdim və qarışdırıram hər tərəfə eyni, hər bir göyərtidən düşsün deyə. Sonra pendirim, bu cür demək dilimlərə bölürəm, sonra xırdalayıram. Öncə bıçaq vasitəsilə xırdalayıram. Ardınca xırdaladığım bu hissələri göyərtilərin üzərinə bir daha əllərimlə xırdalayıb əlavə edirəm. Çünki iri bir parça ağza gəldiyi zaman bu xoş olmaya bilər, ona görə də əlimlə daha xırda hissələrəm. Qədər xırdalayıram və əlavə edirəm göyərtilərin üzərinə. Pendir olaraq yağlı pendir istifadə etmişəm. Çünki lavaşlar quru olduğu üçün içərisində də quru pendirdən bir qədər yaxşı olmaz. Ona görə də bir qədər yağlı pendirdən istifadə etmişəm. Duzluluğu orta duzluluqdadır, yəni kifayət qədər bizə bəs edər. Hədsiz duzlu pendir xoş olmaya bilər. Qarışdırıram. İçliyi yaxşı-yaxşı hər tərəfinə pendir miqdarı eyni bərabər paylansın deyə və sos hazırlayırıq lavaşlarımız üçün, içi üçün. Bir ədəd yumurta, 3 xörək qaşığı qatıq birlikdə yaxşı-yaxşı qarışdırırıq. Ardınca 4 xörək qaşığı duru yağ əlavə edirik və yarım stəkan su durulaşdırmaq üçün. Və bu qarışımı yaxşı-yaxşı qarışdırırıq, bir-biri ilə çırpırıq. Sosumuz hazırdır. Lavaşları bir-bir açırıq. İçərisində həmin bu hazırladığımız sos vasitəsilə, fırça köməyi ilə hər tərəfini eyni demək, miqdarda, eyni qədərində isladırıq. Hədsiz çox etməyin, lavaşlar çırıla bilər. Və hazırladığımız göyərtili, pendirli içlikdən lavaşın bir tərəfindən uzununa istiqamətində düzürük və həmin hissədən qatlayaraq rulet şəklində bükürük. Tavamızı, məndə bu tava yapışmayan tava olduğu üçün yalnızca o da demək ki, lavaşlarımız, böreğimiz çox gözəl bir şəkildə qızarsın deyə duru yağla yağlayıram və ortasında həmin demək ki, lavaşı rulet formasında bükürəm. Əgər sizdə yapışan tavadırsa, mütləq yağlı kağızdan istifadə edin, onu da qeyd edim. Yapışmasın deyə. Eyni qaydada bir daha göstərmək istəyirəm sizə. Lavaşın içərisini sosla, hər tərəfini eyni qaydada sosladıq. Üzərinə bir tərəfdən göyərti, yəni içliyi, pendirli göyərtli içliyi düzdük və rolet şəklində bükdük uzun. Daha sonra digər həmin o, demək, rulet formasında bükdüyümüz lavaşın kənarından ucuca ardıcıl bir şəkildə bu cür yumru bir şəkil verərək böreğimizi hazırlayırıq. Tam axıra qədər bəs eləməsi üçün, yəni bütün tava boyunca içliyimizi götürəndə və lavaşlar miqdarlarımızı götürəndə ona diqqət etmək lazımdır. Üzəri üçün bir ədəd yumurtanı qaba sındırırıq, yaxşı çalırıq, üzərinə bir xörək qaşığı qatıq əlavə edirik. Bu qədər. Yəni üzəri üçün istifadə edəcəyimiz sosa 2 ərzaq istifadə edirik. Durulaşdırmağa ehtiyac çoxdur. Bunu, demək, böreğimizin üzəri daha gözəl bir şəkildə qızarsın deyə edirik və hər bir tərəfinə fırça vasitəsilə yaxşıca yayırıq.
bir damcı belə quru yer qalmamalıdır. Böreğimiz daha gözəl bir şəkildə qızarması soslamağımızdan birbaşa asılıdır. Öncədən isitdiyimiz sobadan mən 200 dərəcədə pişirdim. Çünki içli göyərtidə çox pişməyinə ehtiyac yoxdur. Hazır lavaşlardır. Ona görə də yüksək temperaturda tez qızarması və gözəl nəticə almağımız üçün pişiririk. Yüksək temperaturda da böreğimiz hazırdır. Gördüyünüz kimi çox gözəl qızardı. Çox nəfis görünür. Eyni zamanda dadı da mükəmməldir, ləzzətlidir. Mütləq hazırlayın. Çox zamanınızı aparmayacaq. Uşaqlarınız da sevəcək. Ailəniz, özünüz mütləq sevəcəksiniz. Belə, videonu bəyədinizsə, like düyməsinə basmağı unutmayın. Kanalıma hələ də abunə deyilsinizsə, abunə olaraq videolarımı izləyin. Videolarımı izləməyiniz kanalımın inkişafı üçün mənə stimul verir, motivə edir və yeni-yeni videolar hazırlamağımda mənə həvəsləndirir. Ona görə də bütün videolarımı izləsəniz və like etsəniz və yazsanız çox sevinərəm. Hələlik, yeni videolarımda görüşmək ümidi ilə salamat qalın.